день, как добрый сон. Хачи рядом, малыши, дарят радость от души. Гаврюша смелый, Мурка нежна, Винни солнце без конца. Вместе дружная семья, где любовь важней всего. Дани и ребята, лапки счастья и семья. Каждый хвостик — это чудо, каждый день для нас не зря. Хачи, Гаврюша, Мурка, Винни, сердце бьются как одно. Дани и ребята, дом, где всем всегда тепло. Salam dostlar, yeni videoda xoş gördük. Hər il yaz gələndə həyətdəki ağacları, gülləri dərmanlayırıq ki, həm bitkilərə qurd, zərərli həşəratlar daraşmasın, həm də bizim patilərimizə. Amma təkcə həyətdə gəzmirlər axı. Parka aparırıq onları, küçədə gəzdiririk. Ona görə itlər üçün xüsusi bitbirə dərmanları var. O dərmanlardan alıb patilərimizin qulaq, bel nahiyələrinə vururuq. Çünki itlərdə, pişiklərdə refleks var. Dərmanlayan kimi başlayırlar dərmanı yalamağa. Amma qulaqlarını, bellərini yalaya bilmədiklərinə görə dərman da öz işini görür. Biz də məqsədimizə nail olmuş oluruq. Bitbirələr heyvanlarımızdan uzaq olur. Onlar da özlərini rahat və xoşbəxt hiss edirlər. Heyvanlar insanların ən sədaqətli dostudur sözünü həmişə eşitmişik. Bu barədə filmlərə baxmışıq, kitablarda oxumuşuq. Bir dəfə Lütfüzadəyə sual verirlər ki, uzun zamandan sonra gəldiniz Azərbaycana. Nə dəyişib, nəyi bəyənmədiniz? Deyir, gördüm ki, bu toplum paylaşmağı bacarmır. Bəlkə bilməyənlər varsa xatırladım ki, Lütfüzadə riyaziyyatçı və kompüter elmləri üzrə tədqiqatçı alimdir. Onun nəzəriyyəsi süni intellektin inkişafında böyük rol oynayıb. O Bakıda, Novxanı anadan olub, amma Amerikada yaşadığına görə Amerika alimi idi. Bakıya son səfəri ölümündən biraz qabaq 2008-ci ildə olub. Demək istəyirəm ki, paylaşmağı öyrənməliyik. Həqiqətən paylaşmaq gözəldir. Baxın, bu dilsiz canlıları Allah yaradıb, biz insanlara əmanət eləyib. Biz də küçədəki sahibsiz heyvanlara da sahib çıxıb, onlarla çörəyimizi paylaşmalıyıq. Bugünlük bu qədər. Hələlik dostlar.